Salam aleyküm. Bu günləri sizlərə Ağbazarın düz yanında bir dənə ev göstərəcəm. Qiyməti də super qiymətdir. Qazı, suyu, işığı, dövlət kanalizasiyası hamısı var. Yer olaraq super yerdir. Nə qədər ev görürsüzsə, hamısı satılıb. Hamısı. 8 dənə evdə 7-si satılıb, biri qalıb. Girdik həyətə. Həyəti balaca da olsa, oturub çörək yad rahatlıqdan yiyə bilərsiniz. Yeri var. Tam hazır veriləcək. Kürsülüdür, qoşadaşdır. Gəldiyi bura zalıdır. Kombi xətləri çəkilib, hazırdır. İndi içərisində xırda işləri qalıb, tam hazır olunub veriləcək. Bura kuknasıdır. Kuknası da normalidir. Ölçüləri çox yaxşıdır. Yeri isti poldu. Ham tualetin aksesuarları qoyulub. Tam hazırdır. Buradan gəldi. Burada da bir yataq otağıdır. Bunun da ölçüləri çox yaxşıdır. Bura bir yataq otağıdır. Qiyməti çox münasibdir. 29.000 manata. Belə gələrsən biraz da endirim eləyərik. Problem deyil. Burada da bir desk otaqdır. Qapılar alınıb. İndi onlar da qoyulacaq. Avropa qapılarıdır. Tam hazır girişə vəziyyətdə. Yəni nə axtarsın burada var. Yola çıxdın. 20 metr məsafə deyil yola. Əsas yola. Çıxdın 567, 563, 140. Hamısı işləyir.